Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Azərbaycanda zəlzələ olub. APAN xəbər verir ki, bu barədə Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi məlumat yayıb. Yeraltı təkanlar saat 06.01-də Lənkəran stansiyasından 23 km qərbdə Lerik rayonunda 3.6 magnituda da qeydə alınıb. Zəlzələ ocağı 19 km dərinlikdə yerləşib. Zəlzələ hiss olunmayıb.